Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq Ulduzu mahnı müsabiqəsi ilə tanınan Xəlil Qaraçöp hələ uzun müddət danışılacaq adımı ilə diqqət mərkəzinə düşüb. Referans az xəbər verir ki, sənətçi Gürcüstanda iştirak etdiyi bir toy məclisində ifası zamanı ona uzadılan tapançanı götürərək havaya bir neçə dəfə ardıcıl atəş açıb. Həmin kadrları təqdim edirik.